Qida Təhlükəsizliyi Agentliyi əhalinin sağlam və təhlükəsiz qida ilə təmin olunması üçün mütəmadi olaraq reydlərini davam etdirir. Növbəti belə reyd Nərimanov rayonu ərazisində yerləşən qanunsuz heyvan kəsimi və ət satışı məntəqələrində həyata keçirilir. Hazırda olduğumuz məntəqədə isə biz müşahidə edirik ki, cihaz və avadanlıqlar ətlərin kəsilməsi üçün istifadə olunan alətlər və ləvazimatlar natəmiz yerdə saxlanılır. Qida Təhlükəsizliyi Agentliyi, Daxili İşlər Nazirliyi və yerli icra orqanlarının əməkdaşlarının iştirakı ilə baş tutan reydlərdə nöqsanlar bununla məhdudlaşmırdı. Mağazalarda mövcud olan soyuducu kameralarda ət və ət məhsulları ilə birgə digər qida məhsulları da saxlanılırdı. Bu da qanunvericiliyin tələblərinə ziddir. Kəsim zamanı istifadə olunan alət və ləvazimatlar da natəmiz şəraitdə, stol altlarında, pəncərə önlərində saxlanılırdı. Reyd zamanı o da bəlli oldu ki, əksər mağazaların kanalizasiya şəbəkələri də düzgün qurulmayıb. Bəzi mağaza yanlarında və ya arxalarında isə gizli şəkildə qurulan dəmir konstruksiyalarda heyvanların qanunsuz olaraq kəsimi həyata keçirilir. Hətta reydin olduğunu bilib obyekti bağlayıb gedənlərə də rast gəldik. Baxış zamanı məlum olmuşdur ki, satışa həyata keçirilən iri və xırda buynuzlu heyvan cəmdəklərinin keyfiyyət və təhlükəsizliyini təsdiq edən müşahidəçi sənədləri olmadan və üzərində möhür olmadan ətlərin satışa həyata keçirilir. Xüsusi olaraq qeyd etmək istəyirik ki, Nərimanov rayon ərazisində mövcud olan kəsim məntəqələrində, hansın ki, Qida Təhlükəsizliyi Agentliyi tərəfindən çıxarışa malik olan kəsim sexlərinin və baytaraq nəzarəti aparılan kəsim məntəqələrinə ötən aylarda maarifləndirici vətəndaşlarla görüş keçirilmiş və vətəndaşları qanuni kəsimxanaların fəaliyyəti ilə qanuni prinsiplərindən tanış edilmişdir. Sahibkarları həmin kəsimxanalarda heyvanların kəsilməsi bildirilmişdir. Reyd zamanı dəmir konstruksiyalar sökülüb və parçalara ayrılıb. Nərimanov rayonu ilə yanaşı Yasamal rayonunda da qanunsuz fəaliyyət göstərən ət satışı məntəqəsi aşkar olunub. Agentlik əməkdaşlarının keçirdiyi yoxlama nəzarət tədbirləri çərçivəsində fiziki şəxs Səfərov Surxay Akif oğluna məxsus ət satışı məntəqəsinin qarşısında diri heyvanların saxlanılması və kəsiminin həyata keçirildiyi müəyyən olunub. Faktla bağlı qanunvericiliyin tələblərinə uyğun müvafiq tədbirlər görülüb. Qanunsuz olaraq quraşdırılmış dəmir konstruksiya sökülüb, kəsimlə məşğul olan şəxs barəsində inzibati protokol tərtib edilib və fəaliyyətini qanunvericiliyin tələblərinə uyğun qurmaq, heyvan kəsimini mərkəzləşdirilmiş müasir məntəqələrdə həyata keçirmək üçün zəruri məlumatlar verilib. Qeyd edeyim ki, Qida Təhlükəsizliyi Agentliyi bundan sonra da mütəmadi olaraq belə monitorinqləri və maarifləndirici tədbirlərini davam etdirəcək.